Salam əziz izləyicilərimiz. Bu gün Sabirabad rayonunda satışda olan həyət evini sizə təqdim edirəm. Gördüyünüz o görüş kafe idi. Bu saat istiqamətinə gedən yolda. Bu isə görüş marketin yanındandır. Bax, giriş küçəyə, məhəlləyə görüş marketin yanından girirsən. Bax, bu da bura isə Sabirabad istiqamətidir. İndi evi də sizə təqdim eləyəcəm. Deməli, bura birinci evdir. Bir həyətdə iki ev satılır. Biri yarı tikilidir, biri tam hazır evdir. Bax, bu gördüyünüz həyətində hamamıdır. Bax, ora giriş hissəsidir. Bu birinci giriş hissəsidir evin. Böyük həyət yanı sahəsi var. Daş tikili evdir. İndi evin içərisində sizə təqdim eləyəcəm. Amma buradan həyət yanı sahəsini göstərirəm. Böyük bağdır. Bu qarşıda olan o yarı tikili evdir. Onu da xahiş edirəm videonun sonuna kimi izləyin. Qiymətini də deyəcəm, endirimdədir bu ev. Sənəd elektronlu kupçadır, qazı, su, işığı hamısı var. İndi birinci bu evi sizə təqdim eləyirəm, birinci evi. Bax, bura giriş hissəsidir. Sağda belə bir mətbəxi var. Bura bir otaqdır. Bura zal hissəsidir. İki məhəlləyə çıxışı var bu həyətin. İkisi də görüş kafe ilə üzbəüzdür. O istiqamətini də göstərdim. O bura bir otaqdır. Burada bir beləncə geniş otaq. Bu ev daş tikili evdir. Yəni də təkrarlayıram. Daş evdir. Deməli, əziz izləyicilərimiz, bax, bura həyət yanı sahəsidir. Bu indi birinci evin həyətidir və bunun ardı da var. İki məhəlləyə deyirəm, çıxışı var. Deməli, bura çox böyük həyət yanı sahəsi var. Bax, bura gördüyünüz bura bağıdır. Bunların hamısı bir kupçanın üstündədir. Yəni çıxarışı bir dənədir, iki ev satılır. Bura isə bu təzə tikili evdir. Baxardınız. Oranı da sizə təqdim eləyəcəm. Bax, buranın da ayrı qapısı var. Bura ikinci məhəlləyə çıxışıdır. Yolu da asfaltdır. Gördüyünüz kimi. Bu yol isə deməli